Sentyabrın 12-si 14-ündə Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatlarının qarşısını alarkən Azərbaycan silahlı qüvvələrinin 282 hərbi qulluqçusu yaralanıb və müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, yaralanan 282 hərbi qulluqçudan 43 nəfər ilkin tibbi yardımdan sonra ordu sıralarına qayıdıb. 115 nəfərin vəziyyəti kafi, 103 nəfər orta ağır, 21 nəfərin vəziyyəti isə ağır olarak qiymətləndirilir. Eyni zamanda Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində Azərbaycan tərəfindən 2 mülkü şəxs də yaralanıb. Yaralanan mülkü şəxsdən 1 nəfər ilkin tibbi yardımdan sonra evə buraxılıb. 1 nəfərin vəziyyəti isə orta ağır qiymətləndirilir. Qeyd olunmalıdır ki, yaralanmış hərbi qulluqçulara ən peşəkar hərbi həkim heyəti və digər tibbi personal tərəfindən xidmət göstərilir.